Uşaqların Beynəlxalq Müdafiəsi günündə Bakıda avtobus 2 uşağı vurub. Səhiyyə Nazirliyindən bir qaza daxil olan məlumata görə hadisə Mehdiabad qəsəbəsində baş verib. Belə ki, 108 nömrəli marşrut avtobusu yolu ilə keçmək istəyən 8 yaşlı biri qız, biri oğlanı vurub. Uşaqlar xəstəxanaya aparılıb. Vəziyyətləri orta ağırdır. Qeyd edək ki, hadisə uşaqlar müəllimləri ilə birlikdə piknik etməyə gedərkən baş verib.